Əgər Putin antisemitizmin əleyhinədirsə, antisemit ruhlu məqalə yayımlayan şəxsi hakimiyyətdən uzaqlaşdırmalıdır. Bunu politoloq Elxan Şahinoğlu deyib. Ekspert Rusiyanın ictimai-siyasi həyatındakı son gəlişmələrə toxunub. Rusiya Təhlükəsizlik Şurasının katibi Nikolay Patruşevin köməkçisi Aleksey Pavlov məşhur Argumenti i Faktı qəzetində yayımlanan məqaləsində Ukraynanın siyasətini tənqid atəşinə tutur. Bu ölkəni idarə edənlərin Slavyan köklərindən uzaqlaşdıqlarını və anormal insanların nəzarəti altına keçdiklərini iddia edir. Pavlov anormal insanlar dedikdə radikal yudaizmə bağlı olanları nəzərdə tutduğunu gizlətməyib. Bu, açıq-aşkar antisemitizmdir. Pavlov bu sırada Ukraynalı oligarxlardan İqor Kolomoyskinin adını çəkib. Bəli, sir deyil ki, Kolomoyski yahudidir, Ukraynanın hazırki prezidenti Vladimir Zelenski də eyni kökə bağlıdır. Rusiya və keçmiş SSR tarixinin müxtəlif kəsimlərində bu imperiyaların başında dayananların yahudilərə nifrəti, qətliamlar və saxta məhkəmə işləri olub. Bu siyasət Rusiyanın şovinist çarlarından tutmuş SSR diktatoru Stalinə qədər davam edib. Buna görə də yəhidlərin ən böyük köçlərindən biri müxtəlif dövrlərdə məhz Rusiya və SSR-dən olub. Rusiyanın hazırki prezidenti Vladimir Putinin antisemit baxışları yoxdur. Hətta bir ara İsraillə sıx münasibətləri də vardı. Ancaq Putin hər dəfə İsrailli rəsmilərə o sual da verirdi ki, siz necə ola bilər ki, nasistlərə simpatiyası olan Ukraynanı dəstəkləyirsiniz? Putin Ukraynada müstəqillik uğrunda mübarizənin başında dayanan Stepan Banderanın xalq qəhrəmanı kimi təqdim olunduğunu nəzərdə tutur. Putinin özündən soruşmaq lazımdır ki, bəs siz yahudilərə nifrət bəsləyən diktator Stalinə niyə bu qədər rəğbət bəsləyirsiniz? Əgər Putin antisemitizmin əleyhinədirsə, antisemit ruhlu məqalə yayımlayan şəxsi hakimiyyətdən uzaqlaşdırmalıdır.